Salam, Real intervyunu izləyirsiniz və bu gün biz iqtisadiyyat, eləcə də iqlim maliyyələşməsi mövzuları haqqında, həmçinin Çin və Azərbaycan arasında iqtisadi əlaqələri müzakirə edəcəyik və bu müzakirələrdə bizim həm söhbətimiz Dr. Rachel Rudolph olacaq. O Pekin Texnologiya Universitetinin professorudur. Azərbaycana hoş gəlmisiniz. Yes, so we're gonna discuss İstərdim ki, sizinlə iqlim iqtisadiyyatı, Çin və Azərbaycan əlaqələri, eləcə də iqlim dəyişiklikləri istiqamətində müzakirələr aparaq. İlk sualım bu il Azərbaycanda keçiriləcək COP29 iqlim zirvəsi haqqında olacaq. Sizcə Azərbaycan iqlim maliyyələşməsi istiqamətində COP29 konfransında hansı yenilikləri gətirəcək? Well, I think that hosting COP29 is an excellent opportunity. Xüsusilə əgər söhbət bərpa oluna bilən enerjinin inkişaf və Azərbaycanın potensialından gedirsə, COP29-a ev sahibliyi etmək bu ölkə üçün möhtəşəm imkandır. Ona görə bu tədbirə ev sahibliyi etmək fərqli ölkələrdən tutmuş qeyri-hökumət təşkilatlarına qədər müxtəlif qurumlardan gələcək beynəlxalq qonaqlar, nümayəndələr, yatırımçıların bir arada toplaşması, onların görülə biləcək işlərlə bağlı Azərbaycanlı rəsmiləri dinləməsi əməkdaşlıq üçün qapı açacaq. Əvvəlcə sizə suala dolğun cavab verdiyiniz üçün minnətdarlığımı bildirirəm. Siz doğru qeyd etdiniz ki, Azərbaycan qeyri-ənənəvi və bərpa olunan enerji istiqamətində çox sayda layihələrə imza atmaqdadır və ölkəmizdə külək, günəş elektrik stansiyaları fəaliyyət göstərir. Və burada bir məqam var. Çin şirkətləri yaşıl enerji istiqamətində Azərbaycanla birgə bu cür layihələri icra edirlər. Azərbaycan və Çin əlaqələri bu və iqtisadi sahələrdə necə inkişaf edib? Historically, when we think about the companies that come to mind first would be Dongfeng and Long. Tarixə nəzər yetirsək, ağla gələn ilk şirkət Dongfeng və Along olar, hansı ki, istehsal prosesinə cəlb olunublar. Avropa İttifaqının Mazda şirkəti ilə tərəfdaşlıq edən Dongfeng günəş panelləri hazırlayır. Bundan başqa Səudiyyə Ərəbistanının Akva şirkəti ilə tərəfdaşlıq edən Alonga var. Onların günəş, külək texnologiyası üçün lazım olan infrastruktur şirkətləri ilə tərəfdaşlıq tarixçəsi var. İnfrastrukturun inkişafında eyni zamanda bir tikinti şirkəti də iştirak edir. Əhəmiyyətli dərəcədə töhfə verə bilən digər Çin şirkətlərini misal göstərmək olar. Nəzərə alaq ki, Çin özü yaşıl enerji sahəsində böyük işlər görüb. Çin yaşıl enerji texnologiyasında pionerdir. Elektriklə işləyən avtomobilləri misal gətirə bilərik. Çin bu bazarda bir nömrədir. Prezident İlham Əliyev də qeyd etdi ki, bu mənada müəyyən vacib şirkətlər Azərbaycan bazarı üçün məhsul istehsal edir. Lakin təkcə bu deyil. Çin-Azərbaycan əlaqələrinin inkişafı üçün texnologiya transferi, təkmilləşdirmə, istehsala sahələri üzrə çox sayda imkanlar var. And my last question is going to be shortly. Son sualım isə Cənubi Qafqazda sülh və sabitlik haqqında olacaq. Sizcə Qərb müttəfiqliyi nə üçün bölgədə sülhün olmasını istəmir? Hətta Ermənistanı silahlandırmağa davam edirlər. Cavablarınız üçün sizə təşəkkürümü bildirirəm. Well, I think this is where geopolitics come into play. Burada artıq geosiyasət rol oynayır. Geosiyasi nöqteyi nəzərdən baxdıqda bunun digər mühitlərdə olduğu kimi qərb-şərq mübahisəsi və ya qlobal-şimal, qlobal-cənub tipli dinamika olduğunu deyə bilmərik. Çünki qərb ölkələrinin Cənubi Qafqazda sabitliyin olması baxımından rolu fərqlidir. Mənim doğma ölkəm Amerika Birləşmiş Ştatları regionda ümumiyyətlə qeyri-sabit vəziyyət görmək istəməz. Çünki qeyri-sabit vəziyyətin daha geniş kontekstdə təsir ola bilər. Mən Amerika Birləşmiş Ştatlarının Ermənistan və Azərbaycan arasında danışıqların və sülhün olmadığı bir münasibəti dəstəkləyəcəyini proqnozlaşdırmıram. Thank you so much. Xatırladım ki, bizimlə həm söhbət Rachel Rudolph idi. O Pekin Texnologiya Universitetinin üzvü idi və biz onunla COP29, eyni zamanda təhlükəsizlik və iqtisadiyyat haqqında danışdıq. Siz serialı izləməkdə davam edin.